Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev avqustun 10-da Heydər Əliyev adına Bakı Dərin Özürlər Zavodunda Qarabağ yatağının dayaq blokunun dənizə yola salınması mərasimində iştirak edib. Məlumat verilib ki, Qarabağ layihəsi üzrə hazırlanan dayaq bloku SOCAR-ın tarixində həm ölçülərinə, həm də çəkisinə görə hazırlanan ən böyük sualtı konstruksiyadır. Bu yatağın istismara verilməsi Azərbaycanın neft strategiyasının daha uğurla reallaşdırılmasına və ölkəmizin neft gəlirlərinin artmasına böyük töhfə verəcək. Daha sonra dövlət başçısı dayaq blokunun dənizə yola salınmasını bildirən düyməni basıb. Dayaq bloku ilə tanışlıqdan sonra Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibə verib. Müsahibəsində 1990-cı illərdə bu yataqda 3 quyu qazıldığını bildirib. Lakin xarici tərəfdaşlar Qarabağ yatağının səmrəliliyinə inanmadıqlarını, kontrakta xitam verildiyini və Qarabağ yatağının tərk edildiyini bildirib. Bu il qazılmış 4-cü quyu səmrəli oldu və beləliklə yataq tam kəşf edildi deyə ölkə başçısı əlavə edib. Əgər hər şey plan üzrə getsə, hesab edirəm ki, 2 ildən sonra, 2022-ci ilin sonunda ilk qaz və ilk neft çıxarılmalıdır. Qarabağ yatağının neft potensialı 60 milyon ton səviyyəsində qiymətləndirilir. Ancaq mən tam əminəm ki, işlənmə dövründə bu rəqəm artacaq. Və xasilata gəldikdə ən azı 1,5 milyon ton neft və 1,5-1,8 milyard kubmetr qaz ildə bu yataqdan hasil ediləcək və əlbəttə ki, Azərbaycanda neftin hasilatının sabit qalması üçün və qaz hasilatının artırılması üçün bunun böyük faydası olacaq. Dövlət başçısı digər nəhəng neft-qaz layihələrinin icra vəziyyəti ilə də bağlı bildirib ki, Şahdəniz 2-nin tam miqyaslı işlənilməsi bizə əlavə 16 milyard kubmetr qaz verəcək. Gələn il Abşeron qaz kondensat yatağından isə ilk qazın hasilatı gözlənilir. Bir neçə aydan sonra Azərbaycan dövlətinin təşəbbüsü ilə və geniş miqyaslı beynəlxalq əməkdaşlıq nəticəsində 3500 kilometr uzunluğunda olan 3 bir-birinə bağlı olan qaz kəmərinin inşası tam başa çatacaqdır. Və Azərbaycan qazı artıq Avropa məkanına çatdırılacaq. Beləliklə Cənub qaz dəhlizi tam istismara veriləcək. Bugün bizim enerji siyasətimiz ölkəmizin maraqlarını tam təmin edir. Şahdəniz yatağı ən azı 100 il bundan sonra Azərbaycanı və tərəfdaş ölkələri qazla təchiz edəcəkdir. Eyni zamanda biz ixrac coğrafiyamızı genişləndirmək əzmindəyik. Prezident İlham Əliyev qeyd edib ki, biz bütün bu işləri görməklə Avrasiyanın yeni enerji xəritəsini tərtib edirik və Azərbaycan uzun müddət bundan sonra bir çox ölkələr üçün strateji tərəfdaş olaraq qalacaqdır. Bugün vaxtilə tərk edilmiş Qarabağ yatağına biz qayıdırıq, eyni qaydada biz doğma Qarabağ torpağımıza da qayıdacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.